İyulun 11-də Azərbaycan İlahiyyat İnstitutu, İslam Tarixi İncəsənəti və Mədəniyyəti Araşdırma Mərkəzi və Milli Elmlər Akademiyasının akademik Ziya Bünyadov adına Şərqşünaslıq İnstitutunun təşkilatçılığı ilə Bakıda İslam Sivilizasiyası Qafqazda 2-ci beynəlxalq simpozyumu keçirilir. Tədbir iştirakçıları əvvəlcə Azərbaycanın tarixi dini abidələri haqqında fotosərgi ilə tanış olublar. Azərbaycan Prezidenti Administrasiyasının Millətlərarası Münasibətlər, Multikulturalizm və Dini Məsələlər Şöbəsinin müdiri Etibar Nəcəfov İslam Sivilizasiyası Qafqazda 2-ci beynəlxalq simpozyumu iştirakçılarına Prezident İlham Əliyevin müraciətini oxuyub. Tədbirdə çıxış edən Azərbaycan İlahiyyat İnstitutunun rektoru, İlahiyyat üzrə fəlsəfə doktoru Ceyhun Məmmədov İslamın Qafqaz xalqlarının həyatında tutduğu əhəmiyyətli mövqeyə, həmçinin Qafqazlı alim və mütəfəkkirlərin İslam sivilizasiyasına bəxş etdikləri töhfələrə toxunub. Rektor daha sonra qeyd edib ki, təməli ulu öndər Heydər Əliyev tərəfindən qoyulan dini dəyərlərə hörmət və qayğını, həmçinin dinlərarası tolerantlıq və multikultural ənənələrin təbliğini əsaslanan bu nəcib siyasəti hazırda Prezident İlham Əliyev uğurla davam etdirir. Ceyhun Məmmədov Azərbaycanın dünyada tolerantlıq və multikulturalizm ideyalarını təbliğ və tətbiq edən nümunəvi bir ölkə kimi tanındığını vurğulayıb. Bildirib ki, bu ideyaların təbliğində Azərbaycan Respublikasının birinci vitse prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın xidmətləri xüsusi olaraq vurğulanmalıdır. İslam Tarixi, İncəsənəti və Mədəniyyəti Araşdırma Mərkəzinin baş direktoru Halid Eren, Milli Məclisin deputatı, Milli Elmlər Akademiyasının akademik Ziya Bünyadov adına Şərqşünaslıq İnstitutunun direktoru akademik Gövhər Baxşəliyeva, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı və digər çıxış edənlər 2-ci beynəlxalq simpozyumun Qafqazda İslam sivilizasiyasının yayılması tarixinin elmi şəkildə öyrənilməsi və bu tarixin aktual problemlərin obyektiv araşdırılması istiqamətində xüsusi əhəmiyyət kəsb etdiyini nəzərə çatdırıblar. Sevda Cəfərova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.